Salam əziz tamaşaçılar, artıq oktyabr ayı yaxınlaşır və biz dağ lalələrinin köklərini çıxarmalıyıq torpaqdan. Gördüyünüz kimi köklər fərqli ölçülərdədirlər. Anas köklər var, daha xırda köklər var. Anas kökləri gül açacaqlar. Bunları ayrı əkməli, bunlar isə gül açmayacaq. Ona görə bunları ayrı yerdə əkməli ki, bu il böyüsünlər. Təbii ki, fosfor və kali gübrələri ilə bunları biz qidalandırmalıyıq. Mən belə bir tara istifadə edirəm. Torpağı bu dərinlikdən qazıram və taranın içinə tökürəm. Budur sağanaqlar. Son mərhələ kimi belə bir hərəkətlə... Əslində, daha iri gözlüdən istifadə eləmək rahat olardı, amma məndə burada tək dağlalələrə əkilməyib, qarğa salanı da çoxlu əkilmişdi. Ona görə onların çox xırda balalalı olur deyə mən belə bir ələkdən keçirirəm. Çıxaran kimi bunların qabığı artıq hava deyə başladı çatlamağa. Qumsal torpaqdır, ehtiyac yoxdur yumağa. Palçıqlı torpaq olanda onları təbii ki, kül verirsiniz, burada artıq yuxarısında artım başlayır, yaşıllaşma. Ana bitki buradan çiçək açır və onun altında bu şəkildə bala bitki çıxır. Mən burada çubuqla göstərim. Baxın, bu torpağın üstüdür elə bil. 1, 2, 3. Ana bitkini biz belə əkmişdik. Bunun altından bala bitki çıxıb və ana bitki gücünü çiçəyə və balaya verib özü quruyur. Yerində bala bitki qalır. Bu bala bitki burada başlayır inkişaf eləməyə və indi ana bitki boyda olur. Və nəticədə üstündə 3 dəfə yox, daha çox ölçüdə torpaq qalır. Və bunun gələn il çiçəkləməyə gücü olmur. Bala əgər normal böyüsə, gül açacaq. Sadəcə biz bu kimi balaları itirəcəyik. Onlar gül açmayıb və cırraşacaqlar. Əslində bu, baxın, 1, 2, 3. Bu ölçüdə əkilməlidir. Öz hündürlüyünün 3 misli. Bu isə buradadır. Buna görə dağlalələri üzü payıza hamısı çıxarılıb yenidən əkilməlidir. Əgər problemlidirlərsə, xəstəlikləri varsa, həmin yerə əkməyin. Sağlamdırlarsa, heç birində çürüyü və xəstəlik yoxdursa, həmin yerə əkmək olar. İndi mən bunların hamısını çıxarıb yenidən dediyim dərinliyə əkəcəm ki, yazda çiçəkləsinlər. Diqqətinizə görə çox sağ olun. YouTube Güllərim kanalına, Facebook Güllərim qrupuna və Facebook Bitkilər Aləmində səhifəsinə abunə olmağı unutmayın.